Axşamınız xeyir olsun. Necəsiz, Kəfəz ağız, necədir? Mən çox yorğunam həddindən artıq. Yenə də ayıb yoxdur. Allah bu yorğunluq mənə xoşdur. Nəyə görə? Yenə dediyim kimi mən işimi sevdiyimə görə bu yorğunluq da mənə xoşdur. Şirniyatçılar çox gözəl bilirlər ki, şirniyatın həmişə bişirəndə axırda ya ə, qızarmış hissəsi, ya belə deyək, ə, şəkər buranın naxışları itmiş hissəsi, ya nə bilim ə, tortun ə, kənarlarının qalmış hissəsi həmişə evdə çatır da, yoxsa belənciyinə şirniyat sifariş bişirəndə mümkün deyil ki, sən necə deyim, həm sifarişi edəsən, həm də evdəkilər üçün hazırlayasan, onun üçün ayrıca bir vaxt lazımdır. Sadəcə mən indi nəyi demək istəyirəm sizə? Şəkəbura maşallah rəngi ağ abbaq çıxıb. Maşallah, maşallah. Sadəcə bu dörd şəkər bura sona qaldığına görə başım biraz qarışdı. Biraz başım qarışdığına görə köpüb lər və naxışları itib. Amma yenə də qorxusu yoxdur. Əsas odur ki, onun dadıdır və baxın içərisinə baxın. İçərisi qəşəng puç-puçdur. Çox gözəldir içərisi, puç-puçdur. İçərisində görürsüz hava yoxdur. Bəzi şəkər buralar kimi ortasını bölürsən, içərisi ıı, belə drıçka olur, boşu, boşluq olur, hava olur. Elə deyil. İçərisi çox gözəldir. Baxın, içərisində fındıq ləpəsidir. Hətta bir az qovrulmuş fındıq ləpəsidir. Çünki onda daha dadlı və ləzzətli olur. Xəmirinə siz fikir verin xəmiri çox gözəl, puç-puçdur xəmirim. Bu da banandır. Böltdüm ki, sizə göstərim. Baxın, xəmiri çox gözəldir, kövrəyidir, ağızda ovum-ovum ovulur. Ə, naçinkası da çox gözəldir, kəsmik-kəsmikdir, çox gözəl, dadlı və ləzzətlidir. Hə, bir stəkan çay içək, bəki yorğunluğum çıxar. Allah təala hər kəsin bir daha bərəkətli ruzunu yetirsin. Allah Taala məni və ailəmi yalnız Allah'a möhtac olaq. Yəni Allah özünə möhtac etsin, bəndəsinə yox. Çünki hələ ki indiyənə qədər bəndələrdən e, heç bir necə deyim, qayğı, kömək, e, yaxınlığı görməmişik. Ona görə də elə Allah əlimizdən tutub dadımıza çatıb, ona görə də hər zaman Allah Taala özü köməyimiz olsun, özü dadımıza çatsın. Heç kimə möhtac etməsin bizi, yalnız özünə möhtac etsin. İlahi amin.